2018 Ermənistan, İrəvan şəhəri. Erməni xalqı 30 ildən sonra aldadıldığının fərqindədir. Onlar həm layiqli həyat yaşamaq, həm də qonşuları ilə barışmaq üçün bir xəyal ətrafında birləşiblər. Budur, Qərbin dəstəyi ilə insanları Sarkisiyana qarşı birləşdirən lider. O, artıq müxtəlif çıxışlarında nə qərbçi, nə rusçu olduğunu, sadəcə Ermənistancı olduğunu, qonşularla yenidən münasibətlərin qurulmasının vacibliyini bildirib. Ona olan inam böyükdür. Budur, Nikol Paşinyan və Serj Sarkisyanın mətbuata açıq müsahibəsi tamamlandı. Ümidləri puç olan Sarkisyan bir məğlub kimi salonu tərk edir. Paşinyan isə uzun illərdir yalanlarla yaşayan cəmiyyətin və özünün necə mübarizə içərisində daxil olduğunu düşünməkdədir. Sarkisyanı elə ən birinci satan 2018-ci ildə onun dəstəyi ilə prezident seçilən Armen Sarkisyan oldu. Mövcud vəziyyəti öz əllinə dəyişməyə çalışan prezident istifasına qədər Paşinyanın üzünə yalandan güləcəkdir. İqtidar partiya nümayəndələri öz gələcək talihlərini bildiyindən Paşinyanın baş nazir olmasını əngəlləmək üçün çabalayır. Amma 9 dekabr tarixində təşkil olunan parlament seçkisində o, Vətəndaş Razılaşması Partiyası ilə 70% səs toplayaraq parlamentin çoxluğunu qazanacaqdı. O artıq Ermənistanın yeni baş naziridir. Ermənistanın İcavan rayonunda anadan olan Paşinyan, jurnalist kimliyi və köhnə prezident Levan Ter-Petrosyana yaxınlığı ilə bilinir. Jurnalistika fəaliyyətində Qarabağ klanını hədəf alan Paşinyan, 2008-ci il seçkilərində Sarkisyana qarşı mitingdə aktiv fəaliyyət göstərdiyi üçün həbs həyatı yaşasa da, həbsxanadan çıxdıqdan sonra millət vəkili seçilə bilmişdir. Millət vəkili seçilməsindən sonra fəaliyyətini daha da intensivləşdirən Paşinyanın siyasi fəaliyyətə Soros dəstəyi ilə gəldiyi bilinməkdədir. Paşinyanın birinci dövrü ölkə daxilində tarazlığın qorunması olaraq şərh edilə bilər. Daha çox prezidentlə mübahisədən qaçan Paşinyan özünə sadiq kadrlar topladıqca get-gedə prosesləri və qərarları tək verməyə başladı. O, ilk olaraq Milli Təhlükəsizlik Xidmətinin rəhbəri Aqishti Kryamyanı və Ermənistan polis rəisi Vladimir Gasparyanı vəzifədən uzaqlaşdırdı. Qarabağ klanına qarşı başlayan bu təcrid artdıqca baş nazir və prezident arasında problemlər daha da konkretləşdi. Verdiyi sözləri tuta bilməyən və Covid-19 pandemiyasında reyting itirən Paşinyan ucuz kampaniya olaraq Azərbaycan tərəfinə qarşı kiçik dövr üçün gərginlik yolunu seçdi. 12-16 iyul tarixlərində Ermənistan tərəfi enerji kəmərlərinin keçiş nöqtəsi olan Tovuz rayonunu hədəfə aldı. 4 gün davam edən atışmaların qarşısını ala bilməyən Paşinyan ilk böyük itkini bu atışmalarda verdi. Hər dəfəsində normallaşmağa dair Azərbaycan tərəfinə müsbət siqnallar ötürən Paşinyan daxildə təsirini artıra bilmədiyindən hədəflənən normallaşmada irəliləmə mümkün görünmürdü. Bütün bu təxribatlardan savayı Qarabağ Ermənistandır kimi absurd fikir bildirən Paşinyana Azərbaycan prezidenti İlham Əliyev Карабах является исторической, исконной азербайджанской землей. Так что Карабах – это Азербайджан. И восклицательный знак. Cavabı və sonrasında bu gərginlik 27 sentyabr tarixində 2-ci Qarabağ müharibəsinin başlanması ilə nəticələndi. Müharibə ərzində böyük məğlubiyyətə uğrayan Paşinyana qarşı başda prezident Armen Sarkisyan olmaqla bütün Qarabağ klanı birləşdi. İlk olaraq Paşinyanın istifasını tələb edən prezident xalqın yanına keçərkən baş qərargah rəisi Anik Gasparyan da prezidentin fikrinə sadiq şəkildə Paşinyanın istifasını tələb etdi. Bütün bu tələblərə dözməyən Paşinyan istefa verərək xalqa sığınaraq seçkilərə getdi. Müharibənin və yalanların qarın doydurmadığını görən erməni xalqının əksəriyyəti normallaşma tərəfdarı olan Paşinyanı dəstəklədi. Xalqın və Qərbin dəstəyi ilə yenidən baş nazir seçilən Paşinyanın çiynində Qərb və Rusiya arasında tarazlığı qorumaq, Azərbaycan və Türkiyə ilə normallaşmaq kimi bir yük var idi. Bu istiqamətdə Azərbaycan lideri ilə Soçidə və Brüssellə görüşən Paşinyan normallaşmağa istəkli olduğunu bildirdi. Bu dövrdə cəbhədə yaşanan atəşkəs hallarının isə
isə Qarabağ klanına mənsub hərbiçilər tərəfindən törədildiyi düşünülməlidir. Azərbaycandan savayı Türkiyə ilə də əlaqələri qurmağa çalışan Paşinyan, yalanlarla yaşayan erməni cəmiyyətinin təsirinə baxmayaraq, Moskva və Viyanada Türkiyə ilə görüşlər keçirdərkən, Xarici İşlər Naziri Ararat Mirzoyanın Antalya Diplomatiya Forumunda iştirak etməsi və Türkiyə-Ermənistan arasında hava yollarının açılması münasibətlərinin gəldiyi son nöqtəni göstərir. Əvvəllər 3+3 formatı daxilində Azərbaycan və Türkiyə münasibətləri ilə Rusiyanı tarazlamaq istəyən Paşinyanın 24 fevral tarixində başlayan Rusiya-Ukrayna böhranı sonrasında bu planı iflasa uğradı. Ona görə, əgər Qərb Rusiyaya qarşı qələbə çalsaydı, regionda Rusiya zəifləyəcəkdi ki, bu boşluğu Türkiyə və Azərbaycan Ermənistana qarşı istifadə edəcəkdi. Bunun olmaması üçün B planı olaraq Paşinyan Azərbaycan ilə normallaşma üçün ATƏT-li həll yolunu müdafiə etdi. Amma çox keçmədi ki, Ararat Mirzoyan və Lavrovun Moskva görüşündə ATƏT-in iflasa uğradığı məlum oldu. Bununla da B planı iflasa uğrayan Ermənistan, Rusiya, Türkiyə və Azərbaycan birliyi qarşısında tək qaldığını anladı. Çox keçmədi ki, Azərbaycan ordusu Fərrux zəfərini çaldı. Fərrux zəfərinə səssizlik göstərən Rusiya, Paşinyan hökumətinə 10 noyabr razılaşmasına qayıt mesajını vermiş oldu. Məhz Putin və Paşinyanın Moskva görüşü və 30 maddəlik razılaşmanın imzalanması sonrasında Paşinyan buna maraqlı olduğunu elan etdi. Ölkə daxilində oturuşmuş erməni yalanlarına qarşı Paşinyanın tarazlığı qoruyaraq fəaliyyətini sürdürməsi vacib görünməkdədir. Əks təqdirdə Ermənistan öz yalanlarına inanmayan 1999-cu ildə yaşanan baş nazir sui-qəsdi keçmişinə sahib ölkədir. Paşinyanın hər hansısa bir səhvi onun və sahiblərinin sonunu gətirə bilər.